Tərifə layiq olan evlərdən biri də bax budur. Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Maşda qəsəbəsində notariusun arxasında 3 sotunun içində belə bir 6 qarajlı evlə sizi tanış edirəm. Hörmətli izləyicilərim, hal-hazırda evin həyətyanı sahəsindəyik. Gördüyünüz kimi belə bir geniş, böyük həyəti var. Dekorativ güllərinə qədər əkilib, səliqəli vəziyyətdədir. 3 sotunun içində 6 qarajla, rahatlıqla da böyük maşın daxil ola bilər qarajına. Keçən indi evin alt hissəsinə, deməli bu alt hissəsi belə bir vəziyyətdədir. Şkaturlu vəziyyətdədir, səliqəli. Bir otaq buradadır. İkinci otaq bu hissədə, üçüncü otaq burada, dördüncü otaq da burada. Və sanitar qovşaq hamam otağı nəzərdə tutulub bu aşağı mərtəbədə. Çıxıram indi yuxarı mərtəbəsinə və full təmirli yuxarı mərtəbəsi, hörmətli izləyicilərim. Evin buradan sol tərəfini keçmək olur, arxasını keçmək olur, həm sağ tərəfini keçmək mümkündür. Hasar divara birləşməyib. Özü də isti poldur ümumilikdə. Kommunallardır ki, hamısı daimidir. Qazı, suyu, işığı var. Təmirdə də ki, söz ola bilməz. Gözəllik. Deməli, bura evin koridorlar hissəsidir. İsti pol dediyim kimi ümumilikdə kollektor bu hissədə yerləşir. Belə bir koridorudur, gizli işıqlarla səliqəli, səhmanlı bir ev. Bura mətbəx olan hissədir. Belə bir geniş mətbəxə malikdir. Bura qonaq otağıdır. Koridordan birbaşa giriş hissəsidir. Belə bir qonaq otağı. Bu da gizli işıqlarla maraqlı bir görünüşü var. Keçirik bura, deməli. Burada belə bir kiçik olan yataq otağıdır. Bu hissədə yerləşir böyük olan yataq otağı. Və bu da sonuncu digər belə bir yataq otağıdır. Gördüyünüz kimi ev, yəni full təmirlidir yuxarı mərtəbəsi. Bura isə asma tavanla belə bir sanitar qovşaq və hamam otağı. Aksesuarlar da yığılır. Ev tam təhvil verilir dəyərli izləyicilərim. Qiymət neçəyə? Gördüyünüz bu evin qiyməti 155 min manat deyilir. Real alıcıya endirim var. Yəni, sahibi tərəfindən endirim olacaq inşallah. Sənəddə paket kupçadır. Evin də, torpağın da çıxarışı xüsusi mülkiyyəti. Yerləşmə çox gözəl bir ərazidir. 17 saylı notariusun arxasında. Qapısına qədər asfalt. Sakit bir məhəllədə. Əlaqə nömrəmiz aşağıda və səhifədə qeyd olunub. Bu və digər evlərlə tanış olmaq istəsəniz, səhifəmizi keçid edib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.